Buyurur ki, en zalim insan benim adımı eşidib salavat göndermeyen adamdır. Peygamber buyurur. En zalim insan benim adımı eşidib salavat göndermeyen insandır. Bu ayda da ben bu hadisi çok demişim. Belki bir 10 defalarla demişim. Ya düzde kalıp kalmayıp bilmirəm. Neçə dəstə insan bağışlanmayacak buyurur. Neçə insan bağışlanmayacak. Bir, bağışlanmaq istemeyenler. Bu da mövzumuza ait. Yani dua eləməyənlər. Allah dua eləməyənlər bağışlamayacaq. Valideynini narazı salanlar. Yaxşı gəldi bu söz. Heç məqsədim yox idi demək. Mən burada oturanlara, eşidənlərə tövsiyem budur ki, axşam məclisə gələnə qədər gedib ata-analarından halallıq alsınlar. Əgər nəsə narazılıq varsa. Özü də ürəkdən halallıq alsınlar. Geçsinler, onları razı salsınlar. Dünyadan köçüblərsə bir Fatihədən, İxlasdan, surelerin birinden ölənlərinə bağışlayıb məclisə gəlsinlər. Ata analarına, hansı dünyadan köçübsə. Sağdısa, gedib onları razı salsınlar. Ata ananın ürəyində olan narazılıq duanın qəbul olmasına bu gecə mani olacaq, yaddan çıxartmayın. Bağışlanmağa mani olacaq. Odur ki, bu məsələni həll edin. Və üçüncü buyurur ki, o şəxslər bağışlanmayacaq ki, mənim adımı eşidə, Peygamber buyurur, salavat demeye. Bu adamları Allah bugün, bu ayda bağışlamayacak. Ondan sonra Peygamber buyurur, cemaatin en oğrusu bilirsiniz kimdir? İnsanların en oğrusu, oğruların oğrusu. Kimdir? Namazından oğurlayan adam. Öz namazından oğurlayır. Yani ne demektir? Yani namazdan bize ne kalır? O kalır ki fikrimiz Allah'tadır. Bismillahirrahmanirrahim, fikrim Allah'dadır, sən əməl dəftərimə yazıldı. Elhamdülillah'da fikrim dağıldı, məsələn. Maliki yevmiddində qayıtdı, o yazıldı. Nə qədər fikir namazdadır, Allah'dadır, o qədər yazılır. Nə qədər fikir yayınır, o qədər boş gedir, yazılmır. Bu namazın bir xeyri olur ki, qəza boynundan götürülür. Ama namaz olmur. O hissələri yazılmır. Buyurur, ən pis oğru odur ki, öz namazını oğurraya. Öz ibadətindən oğurraya. Yəni, özü öz malından uğurraya. Mal mənəvi mənada. İbadət, bir namaz göndərilən bir neymətdir ora. Amma sən huzuri qəlb olmamaqla namazda ondan bir miqdarını özün özündən uğurlayırsan. Və mövzumuza aid bu hissəsidir. Buyurur, ən aciz adam da o adamdır ki, dua eləməkdə də acizdir. Ən aciz adam bu adam. Heç nəyə gücün çatmadı, istəyə də bilmədin. Və bunu soruşacaqlar qiyamət. Deyirsən, ilah mən bacarmadım, nəfsim mənə qələbə çaldı, filan oldu, filan oldu, filan oldu. Bir söz soruşacaqlar ki, heç olmasa istəyərdim ki, yaxşı adam olasın. Deyərdim ki, ilah mən istəyirəm. Bak, bu istəməyin özündə çox şey var. Allahdan əli qaldırıb istəyərdim. Deyərdim, bacarmıram, amma istəyirəm. Bacarmıram, amma istəyirəm. Bunu hər gün dinən. Dinən, bacarmıram, gücüm çatmır, günahkaram. Amma mən də istəyirəm yaxşı adam olam. Mən də istəyirəm yaxşı insanların yanında olam. İstəsən, geçtiz satacaqsan ona. İstəyi ürəkdə yaratmaqdır. Mənəviyyata istəyi yaratmaqdır. Allahdan istəməkdir, xahiş eləməkdir. Bu xahiş insana nəticəyə çatmaqda kömək eləyər. Və neçə şeylər var ki, duanın qəbulunu tezləşdirir. Qısa deyim, sözümü tamamlayayım. Biri budur ki, duanın qəbulu üçün hədisdə var, hər şey ürəyinizdən çıxardın. Soruşlar, ya Rasulallah, ismi əzəm hansıdır? Allahın əzəmətli adı. Peyğəmbər buyurdu ki, hər şey ürəyinizdən çıxardın, deyin, ya Allah. Bak, bu ismi əzəmdir. Qəlbinizdən hər şeyi çıxardın, təmizləyin. Ümidinizi Allaha bağlayın. Duanın qəbulunun qabağını alan şeylər ki, bu gecə bilməyiniz yaxşıdır. Bir, haram yeməkdir, haram maldır. Çalışın, geyimiz, yediyiniz halal olsun. Halal, haram tikə, qarışıq, şübhəli tikə duanın qabağını alır, qəbulunun qabağını. Məzlumun ahnaləsi, məzlum yazıq demək deyil. Kiməsə biz zülm eləmişiksə o məzlumdur. Ola bilər qüdrətli adam ola, ola bilər ələl-əssalam kimi, əzəmətli adam məzlum olsun. Məzlum yazıq dinədir. Məzlum zülmə məruz qalandı. Bir adamın ürəyin qırmışıq.
ah çəkibsə, ürəyinin bəndi qırılıbsa, bizdən narahatdırsa, onun ahı dualarımızın qəbulunun qabağını alacaq. Ona görə də məzlumların kiminsə haqqı boynumuzda varsa, halal eləyək hamını. Özümüz halal eləyək. Cəmatın işini düyünə salmayaq. Duadan qabaq deyək ki, hamını bağışlayıram. Necə ki, istəyirəm, sən məni tez bağışlayasan. İmam Səccad əleyhissalamdan dualarda var ki, heç soruşmağa taqətim yoxdur, niyə belə elədim? Mən xəcalət çəkirəm. Mən bundan utanıram, üzülürəm ki, mən o suala necə cavab verəcəm? Hələ cənnət, cəhənnəm bir tərəfə qalsın. Məndən istəyirəm, heç soruşmayasan, xəcalətdən ölürəm. Soruşmayasan. Belə istəyir Allah bizlə davransın. Odur ki, cəmatın işini çətinliyə salmayaq. Kiminsə boynumuzda haqqı var, səhv eləyib möminlərdən, müsəlmanlardan, bir-birimizə ola bilər, nəsə səhv addımımız ola, onu bu gecə halal eləyək. Duaya gələndə halal eləyək. Deyək, mən hamını bağışladım, sən də məni bağışla. Bu səbəb olar, insanın özünün də duası tez qəbul olar. Duadan qabaq bir qədər təmizlənmək yaxşıdır. Həzrəti Davud münacat eləməyə gedirdi. Getməmişdən bir həftə qabaq oruç tuturdu. Allahın hikməti bundadır ki, gətirib Qədr gecəsini qoyub Ramazan ayının 19-cu gecəsinə. Əvvəlində olsaydı bu qədər təsir olmazdı. 18 gün oruç tutan adam nə qədər təmizlənib. Allah öz Allahın lütfüdür ki, gətirib axırına salıb Qədr gecəsini. Çünki bu ayın ibadəti istər istəməz bu ayın özü öz işini görüb, biz heç nə eləməsək də. Elə anca oruç tutmuşuqsa da, yenə də ay gəlməyinə ruhumuzda o nuraniyyəti yaradıb. Ona görə də Allah ayın axırına qoyub Qədir gecəsini, bir hikməti də budur ki, biz təmizlənərək Allahın qapısına gedək, Allahın dərgahına yönələk. İstiğfar duanın qəbul olmasının şərtidir. Duadan qabaq əstəğfirullah deyin, günahlarınızı etiraf edin, səhvlərinizi dilinizə gətirin, bağışlanmaq istəyin. Bu səbəb olar ki, dua tez qəbul olar. Duadan qabaq sədəqə çıxardın. Əgər mümkünsə, duaya gəlməmiş sədəqəni sahibinə verin gəlin. Bu laf yaxşı olar. Bir ehtiyaclı adam varsa, sədəqəni çatdırın ona, ürəyini sevindirin, gəlin. Çünki kiminsə ürəyini sevindirənin duasını Allah tez qəbul edir. Amma o da olmazsa, oturduğunuz yerdə duadan qabaq bugün axşam sədəqə çıxardım beyninizdə, fikrinizdə ki, filan qədər sədəqə ayırdım. Sonra indi onu kimə verərsiniz, necə verərsiniz, eybə yox. Amma daha yaxşı olar, ödəyib gələsiniz, sədəqəni sahibinə çatdırıb gələsiniz. Duada israr yaxşıdır, çox təkrar istəmək. Bir qapını çox döyərsən, axırda üzvə açılar. Allahın xoşu gəlir, biz ondan istəyək. Deyir, bəndə namaz qılır. Namazı qılan kim adam var, əssəlamu aleykum və rəhmətullah, durur, çıxır, gedir. Allahdan nida gəlir ki, mənim bəndəmin mənlə heç işi yox idi, giləylənir yəni. Heç bunun məndən istəyəcək bir şey yox idi. Bu tələsir geçsin, hansısa işini təsəll eləsin. Bilmir ki, işlər mənim əlimdədir. Niyə? Məndən istəmir. Allah xoşdur ki, namazdan, vacib namazdan sonra heç olmasa alnı o yerə qoyub bir neçə dənə şükür sözü deyəsən. Deyəsən, bir dənə dua eləyəsən. Heç olmasa qıldığın namaza üzr istəyəsən. Deyəsən, bağışla, bax, namazın bu idi. Allahın xoşu gəlir. Namaz qıl, sonra üzr istədin. Ay Allah, bu namazıma görə məni bağışla. Mənim qıldığım namaz bax budur, bundan o yanasını bazarmıram. Namazdan sonra bir şey Allahdan adam istəsin.